Gürcüstana səfər edəcək turistlər sərhəddə son 72 saat ərzində koronavirusla bağlı keçdiyi testin mənfi nəticəsinin qeyd edildiyi sənədi təqdim etməli olacaqlar. Pravdazın xəbərinə görə bu barədə Gürcüstanın Xəstəliklərə Nəzarət və İctimai Sağlamlıq Milli Mərkəzinin rəhbəri Amiran Krelidze bildirib. Onun sözlərinə görə Gürcüstan ilk növbədə yaşıl zona elan olunan ölkələrdən turistlər qəbul edəcək. Ölkəyə gələcək ziyarətçilərdən COVID pasportu adlandırılan sənəd tələb olunacaq. Qeyd edək ki, qonşu ölkə iyulun 1-dən xarici turistlər üçün sərhədlərini açacaq. Mənbə pravda.az saytından.